Avqustun 7-sində səhər saatlarında İsmayıllı rayonuna və dağlıq ərazilərə leysan yağıb. Dağlardan gələn sel suları nəticəsində rayon ərazisindən keçən Girdiman, Göyçay və Gülyan çaylarında su həddindən çox artıb. İsmayıllı Lahıc yolunun Girdiman çayı üzərindən keçən hissəsindəki avtomobil körpüsü üçün təhlükə yaranıb. Körpünün dayaqları zədələnib. İnsanlar körpünün dağılma təhlükəsi ilə üz-üzə qalmasından narahatdır. Körpü üzərində avtomobillərin və piyadaların hərəkəti isə davam edir. Yaxın kəndlərin İsmayıllı rayonu ilə əlaqəsi kəsilib. Bundan əlavə sel səbəbindən İsmayıllı-Lahıc avtomobil yolu müvəqqəti bağlanıb. Körpü hal-hazırda qəzalı vəziyyətdədir. Körpünün sol tərəfdən dirik vəziyyətdir. Sol tərəfdən demək olar ki, stoyka, fundan binəsi yoxdur. Ha, yəni, çox təhlükəli bir vəziyyət yaranıb. Axşam sel gəldi, gecə saat 3-4 radələri idi. Yəni, sel gəldi, yol bağlandı, işıq kəsildi, qaz kəsildi, ümumiyyətlə kəndə giriş-çıxış kəsildi. Yəni, nəsə eləməyə çalışırdıq, yəni, öz qüvvəmizdən, kənd cəmatı olsun, istər biz olaq. Dağlardan gələn lil qatı və qaya parçaları yolu keçilməz edib. Həmçinin bəzi yerlərdə asfalt qatı yoyulub. Gecə saatlarında yolun təmizlənməsi, həmçinin bərpası istiqamətində yol idarəsinin əməkdaşları tərəfindən zəruri tədbirlər görülüb. İsmayıllı rayon Fövqəladə Hallar Komissiyasının sədri Mahmud Süleymanovun verdiyi məlumata görə, sel səbəbindən rayon ərazisində elektrik və rabitə dirəkləri, həmçinin naqillər qəzalı vəziyyətə düşüb. Bu səbəbdən şəhər mərkəzi də daxil olmaqla bəzi kəndlərə elektrik enerjisinin verilişi dayandırılıb. Səhər saatlarından etibarən fəsadların aradan qaldırılması üçün əraziyə xüsusi briqadalar cəlb edilib. Artıq şəhər mərkəzində elektrik verilişi və rabitə əlaqəsi bərpa edilib. Hazırda bu istiqamətdə kəndlərdə işlər davam edir.